Hazırda əməliyyatımız gedir. Xəstəmizin belində çox böyük disk yırtığı var, həm də kanal varlığı var. Əməliyyatımız artıq sonlanmaq üzrədir. Qurbanov Villal Bakı şəhərindən gəlirəm. Çox böyük uzun müddətdir ki, əziyyət çəkirəm bel ağrısından. Və üstünə düşmədiyim üçün fəsad böyüyüb və mən bu haldayım. Ağrıların haradadır sənin? Ağrılarım ayaqlarıma verir. Böyüdə. Arasına verirdi? Aşağı bud və aşağı nahə, bud, yuxarı nahə. Aha, necə bir ağrı idi? Çox böyük bir şiddətli ağrısı var idi, dözmək olmurdu. Necə gəzirdin? Axsa ayaq. Yuxun nətər idi, yuxu necə yatırdın, yata bilirdin mi? İmkan vermirdi yuxular, ağrılar imkan vermirdi yatmağa. Əməliyyatdan qorxurdun mu? Niyə bu neçə sutka belə qalmışsın ağrıyla? Əməliyyata qorxun var idi mi? Nisbətən var idi da. Nisbətən var idi. Ama tövsiyə edirəm. Nə istəyirsən? Heç bir problem istəmirəm. Tövsiyə edirəm ki, çəkinməsinlər, gəlsinlər. Allah şəfa versin, keçmiş olsun. Əməliyyatımız gözəl qurtardı, uğurla keçdi. Çox böyük qırıcdan çıxdı və dar kanalın azad oldu. Necəsən, gələndə necə idin, hal-hazır necəsiniz? Çox sağ olun. İlk əvvəl sizə çox dərin təşəkkürümü bildirirəm ki, mən bu ağrıdan xilas elədiniz. Mən gələn kəskin bel ağrısından gecələr yata bilmirdim. Sinirimə vurmuşdu, hətta bu ayağım təmiz tutulmuşdu. Məni burada araba ilə gətirdilər təcili. Çox sağ olun ki, ilki müdaxilə elədiniz mənə. Allah razı olsun. Heç bir ağrı kəsici mənə təsir eləmirdi, heç biri. Yəni sinirimi o qədər mənim nervimə toxunurdu ki, gecələr ümumiyyətlə yata bilmirdim. Çox sağ olun, əməliyyatdan sonra artıq hal-hazırda yaxşıyam. Rahat hərəkət edə bilirəm, dura da bilirəm. Ağrılarım demək olar ki, təmiz azalıbdır. İnşallah Allah sizdən razı olsun. Əziyyətinizi halal eləyin. Halal olsun. Çox adam bu əməliyyatdan qorxur ki, Hilal bəy, şikəst olaram, paralik olaram, əməliyyatdan çıxıb gəzə bilmərəm, əməliyyatda ağrı bilərəm. Bax, bunlara münasibətin necədir? Yox, mən elə deməzdim onlara. Mən hətta tövsiyə eləyərdim ki, o ağrıların kimlər ki vasitəsi olur ki, qorxudur onları. Məncə yanlış bir fikirdir. Məncə həkimə müraciət eləmək lazımdır. Günlərcə evdə ağrı əzab çəkməkdənsə, gün halı daha da pisləşdirməkdənsə vaxtında müraciət eləmək daha doğrudur. Aynen. Allah şəfa etsin. Çox sağ olun.